Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Ves salatu vesselam ala Resulillahil emin. Ve ala alihi tahirinel masumin ve lanu daim ala a'daihim ve munkiri fesailihim ve gasibi hukukihim ecma'in. Min alana ila yevmiddin. Rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli. Mübarək Ramazan ayında qərar tapmışıq. Allahın rəhmət, məğfirət, bağışlanma idi. Və insan bu ayda Allahın rəhmətindən naümid olmamalıdır. Heç zaman Allahın rəhmətindən naümid olmaq olmaz. Zümer surəsinin 53-cü ayəsində oxuyuruq ki, La taqnatu min rəhmətillah, İnnəllaha yəğfiruzzunubə cəmi'a. Allahın rəhmətindən naümid olmayın. Allah bütün günahları bağışlayar. İnsan heç zaman Allahın rəhmətindən məyus olmamalıdır. Heç zaman Allahın rəhmətindən naümid olmamalıdır. Mübarək Ramazan ayı bu bağışlanmaq üçün, bu rəhməti qazanmaq üçün ən münasib və gözəl yoldur. Peyğəmbər buyurur ki, وَمَنْ لَمْ يُغْفَرْ لَهُ فِي شَهْرِ رَمَضَانِ فَفِي أَيِّ شَهْرٍ يُغْفَرْ لَهُ. Kim özün bu mübarək Ramazan ayında bağışlatdırmadı, bəs başqa hansı ayda bağışlatdıracaq? İnsan mübarək Ramazan ayından başqa aylarda da bağışlana bilər. Amma ən böyük bağışlanmaq şansı mübarək Ramazan ayındadır. Yaxud digər bir kəlamda Həzrət buyurur ki, İnnə şəqiyyə mən huriməğufranəllah fi hazə şəhril azim. Buyurur, ən bədbəxt adam o adamdır ki, Allahın bu əzəmətli ayında bağışlanmaqdan, özün bağışlatdırmaqdan məhrum olur. Bundan böyük bədbəxtçilik olmaz ki, insan mübarək Ramazan ayını keçirdə, amma özün bağışlatdırmıyor. Bundan böyük bədbəxtçilik yoxdur. Buna görə də fürsət bilməliyik. Özümüzü bağışlatdırmalıyıq. Çoxlu istiğfar zikrin deməliyik. Əstəğfirullahə Rəbbi və ətubu iləh zikrin. Allahım məni bağışla, Allahım dünyasını dəyişənlərimi bağışla, valideynlərimi bağışla zikrin çox deməliyik. Biz hal-hazırda elə bir ibadətdəyik ki, elə bir ibadət halındayıq ki, saysız hesabsız milyardlarla insan bunun intizarındadır. Baxın, Peyğəmbər buyurur ki, Ma min yevmin illa və mələkun yunadi fil məqabir. Deyir, hər gün qəbristanlıqda bir mələk nida eləyir, çağırır. Mən təqbitun, kimə qibdə eləyirsiniz? Fəyəqulun əhləl məsacid. Qəbristanlıq əhli deyir ki, məscid əhllərinə. Yusalluna və la nəqdir. Onlar namaz qılırlar, amma biz bunu eləyə bilmirik. Qəbristanlıqda dünyasını dəyişənlərimizin hamısı qibdə eləyir. Hər gün onlara sual verilir ki, kimə qibdə eləyirsiniz? Onlar deyir ki, məsciddə orada olan insanlara. Amma biz məscidə gəlmirik. Amma məscidin qədrini bilmirik. Məsciddə olunan ibadətin, əhəmiyyətin, dəyərin və fəzilətin çox ucuz şeylərə dəyişdirilir. İkincisi və yəsumunə və la nəqdir. İkinci qəbristanlıq əhli qibdə eləyir ona ki, dünyada olanlar, o məsciddə yığışanlar oruç tuturlar, amma biz oruç tuta bilmirik. Bizim buna gücümüz yoxdur. Bu iki dənə amil elə bilirəm çox mühümdür. Bizi ayıltmaq üçün, bizi dəbərtmək üçün çox mühüm şeydir ki, biz məscidə gedə bilərik, biz oruç tuta bilərik ki, dünyasını dəyişənlərin hər birinin buna qeyd vurulmayıb ki, bir dəstəsi belə deyil. Buyurur, qəbristanlıq əhlinin hamısı deyir, biz bunlara qibdə edirik. Mübarək Ramazan ayında Quran oxumalıyıq. Mənləri qeyd elədim. İsmət olsa hər gün söhbətin müqəddiməsində Ramazan ayının dəyər və fəziləti barəsində olan Peyğəmbər əleyhissalamdan nəql olunan hədislərdən oxuyacağım inşallah. Amma unutmayaq, mövzumuz Quran-ı Kərim və Quran-ı Kərimdə olan ayələrlə zəmanə imamının barəsində olan söhbət olacaq. Mövzumuz budur.
Mübarək Ramazan ayına dəyər verən, mübarək Ramazan ayın bu qədər fəzilətli eləyən, dünən dedik, bu ayda Qur'anın nazil olmasıdır. Rəbiül Qur'an da mübarək Ramazan ayının neçə dənə adları var, adlarından biri də Rəbiül Qur'an, Qur'anın baharıdır. Likulli şeyin Rəbi, Rəbi və Rəbiül Qur'an Ramadan. Hər şeyin baharı var. Qur'an-ı Kərimin də baharı Ramazan ayıdır, Peyğəmbər əleyhissalam buyurur. Həzrət Peyğəmbər əleyhissalam buyurur ki, Mən təla fihi ayətən minəl Qur'an, kanə ləhu mislə əcri mən xatəməl Qur'an min qeyrihi minəşşuhur. Həzrət Rasulullah buyurur, bu mübarək Ramazan ayında kim Qur'an-ı Kərimdən bir ayə oxuyarsa, başqa aylarda bir Qur'an xətm eləməyin savabı ona verilir. Bu böyük sözdür. Bir Qur'anı xətm eləmək nə qədər insandan enerji istəyir. Bir Qur'anı xətm eləmək nə qədər insandan zaman alır. Amma bu ayın bərəkətindən və fəzilətindəndir ki, Peyğəmbər buyurur, bu ayda bir Qur'an-ı Kərim ayəsi başqa ayda bir Qur'an xətminin savabına bərabərdir. Nədir bir ayə? Bismillahirrahmanirrahim bir ayədir. Elhamdülillahi Rabbil alemin 2 ayədir. Ər-Rahmanir-Rahim bu da ayət 3. Yəni bir adam həm surəsini oxusa namazdan sonra və yaxud da qeyri namazda 7 ayədir. 7 ayə Peyğəmbərin bu kəlamına əsasən 7 Qur'ana bərabərdir. Siz Allah, nə qədər haqqı boynumuzda olan insanlar var. Nə qədər gözləri bizdə olan dünyasını dəyişənlərimiz var. Hər gün 3 dəfə, səhər, gün orta, axşam namazlardan sonra bir dənə həmd surə oxuyub savabın bunlara hədiyyə eləsək, gör nə qədər yükümüz yüngülləşər. Məndən xəbərdarlıq eləməkdir, həm özümə, həm sizə. Hələ işimiz asandır, amma haqqı üzərimizdə olanlar bir gün bizdən haqlarını tələb eləyəcəklər. O zaman bizim verməyə əlimizdə sərmayəmiz olmayacaq. Ona görə indidən onun fikrində olaq və indi bu münasib fürsətlərdə Qur'an-ı Kərimdən ayələr oxuyaraq, surələr oxuyaraq, savabın o haqqı boynumuzda olanlara, şəhidlərə, alimlərə, müəllimlərə, valideynlərə, bilmədiyimiz, tanımadığımız, əhəmiyyət vermədiyimiz bəzən insanların bizim boynumuzda haqqı olur, onlara hədiyyə eləməliyik. Bu məsələnin zahiri tərəfidir. Amma təkcə Qur'anı oxumaqla, zahiri ayələrin oxumaqla kifayətlənmək olmaz. Bu Qur'an-ı Kərimin mənasına da diqqət eləməliyik. Çünki Qur'an-ı Kərim özünü tanıtdıranda hidayət kitabı kimi tanıtdırır. İnsanlar Qur'an-ı Kərimi oxuyub hidayət olmalıdırlar. Əgər insan Qur'ana əməl eləməzsə, eləcə də başqaları səmavi kitablarına əməl eləmədiklərinə görə ilahi dərgahda bir qədir qiymətləri yox idi. Maidə surəsinin 68-ci ayəsində oxuyuruq. Qul, ya əhləl kitab, ləstum əla şeyin, hətta tuqimut tevratə vəl-incil və mə unzilə iləykum min rabbikum. Buyurur, de, ey kitab əhli, Rəbbiniz tərəfindən nazil edilən Tövrata, İncilə və bu Qur'an-ı Kərimə əməl eləmədiyiniz müddətcə Rəbbinizin yanında heç bir dəyər qiymətiniz yoxdur. Ləstum əla şey, bir şey deyilsiniz, qədir qiymətiniz yoxdur. Bu təkcə kitab əhlinə aid olan deyil. Bu günləri mənə də aid. Əgər mən Qur'an-ı Kərimin ayəsindən həyatıma tətbiq eləmirəmsə, əgər Qur'an-ı Kərim mənim həyatımda yoxdursa, mənim də Rəbbimin yanında qədir qiymətim yoxdur demək. Bu bir meyardır. Qur'anı oxuyaq, Qur'anı dinləyək, mənasına baxaq və ondan da mühüm bunu əməl eləyək. Amma bu Qur'an-ı Kərimi oxuyanda, dinləyəndə, mənasına baxanda bunun bir müəllimə ehtiyacı var. Ola bilməz ki, bu kitabın müəllimi olmasın. Müəllimi olmayan kitab tarix boyu problemlər yaradıldı. Əgər Qur'an-ı Kərimin də müəllimi yanında olmasa, düzgün istifadə olunmayacaq deyə fəsad verəcək. Peyğəmbər əleyhissalam can üstündə olarkən, bilirsiniz, məhşur
O Səqələyn hədisin buyurdu ki, mən sizi tərk eləyib gedirəm. Amma sizin aranızda 2 dənə ağır əmanət qoyub gedirəm. Onun birincisi Kitab-əllah, birincisi Allahın kitabıdır, ikincisi və əhl-i beyti, itrəti. Və mənim əhl-i beytimdir, mənim itrətimdir. Quran və əhl-i beyti Peyğəmbər əleyhissalam bizə əmanət qoyub gedirdi. Bunlar heç zaman bir-birindən ayrılmayacaqlar. Peyğəmbər özündən bir söz deməz. Peyğəmbər heç zaman həva-i nəfsindən danışmaz. Nəcm surəsində oxuyuruq. Ma yantiqu anil hava in huwa illa vahyun yuha. Peyğəmbər həva-i nəfsdən danışmaz. Nə deyirsə ilahi vəhiydir. Deməli, Peyğəmbər ki buyurur, mən əhl-i beyti sizə tapşırıram. Əhl-i beyt də Allahın insanlara nemətidir, müəllimidir, Quran müəllimidir. Peyğəmbər əleyhissalam buyurur ki, İmam Əliyə, İnnəlləhə Teala xələqəni və iyyəkə. Allah məni və səni yaratdı. Vəstəfani və iyyəkə. Məni və səni seçdi. Vəxtərə linubuvvəti. Məni Peyğəmbərliyə seçdi. Vəxtərəkə li imaməti. Amma səni isə imam olaraq qərar verdi. Və mən ənkərə imamətəkə fəqəd ənkərəni nübuvvəti. Hər kim sənin imaməti inkar eləsə, mənim nübuvvətimi inkar edir. Ya Əli, əntə vəsiyyi. Buyurur, Əli, sən mənim vəsimsən. Məndən sonra haqq xəlifə sənsən. Burada xəlifə nədir? Xəlifə Quran-ı Kərimin icrasın, nazil olmasın. Quran-ı Kərim bir sözlə, Quran-ı Kərim müəllimi. Bunların Quranla bağlı, Quran elmlərindən xəbərdar olan şəxs. Bəzən deyirlər ki, 1000 il bundan qabaq olan cərəyandır. Söhbət hələ hakimiyyətdən getmir ki, Peyğəmbər dünyasını dəyişdi, gərək Ərəb, Mədinə, İslam hökumətinə Həzrəti Əli rəhbər olardı. Söhbət hələ buradan gedir ki, o rəhbərin ən mühüm işi Quran-ı Kərim ayələrin doğru, düzgün insanlara çatdırmaqdır. Aləmdə hər kəsin öz başa düşəcəyi səviyyəsi var. Elə bir adam yoxdur, Quran-ı Kərimin ayəsini verəsən, hərə bir formada başa düşəcək. Öz dərki səviyyəsində, dünya görüşü səviyyəsində Quran-ı Kərimə yaxınlaşacaq. Amma Allahın ayədə istədiyi muradı yalnız Allah tərəfindən xüsusi elmə sahib olan Peyğəmbər və onun əhl-i beyti xəbərdardır. Quran-ı Kərimdə 300-dən çox yerdə Peyğəmbər əhl-i beytinə işarə var. Onların birini oxuyuram. Taha surəsinin 82-ci ayəsində oxuyuruq. İnni ləğəffarun limən tabə və amənə və əmilə salihən. Buyurur, mən həqiqətən təkidlə deyir, mən bağışlayanam. Kimi? Tövbə eləyənləri, iman gətirənləri və əməli salihləri. Birincisi, gərək insan tövbə eləyə günahdan. İkincisi, iman gətirə. Üçüncüsü, salih əməllər eləyə. Və dördüncüsü, sümməhətədə. Ayə buyurur ki, dördüncü, hidayət yoluna tabi olalar. Nədir hidayət yoluna tabi olmaq, nədir? Bir adamın bağışlanması üçün nə lazımdır? Bir adamın bağışlanması üçün tövbə elədi, iman gətirdi, salih əməllər gördü və səlam da bağışlandı bu. Amma ayə buyurur ki, xeyr, onun hidayət yoluna tabi olması lazımdır. Hidayət öndərlərinə tabi olmalıdır. Və nə qədər bu ayənin şənində olan hədislər var ki, deyirlər, hidayətə tabi olmalıdır, hidayət yoluna tabi olmalıdır, yəni hidayət imamlarına tabi olmalıdır. Bizim əqidəmiz budur ki, Peyğəmbərdən sonra 12 imam haqdır və hər biri də öz dövrünün haqq xəlifəsidir. Öz dövrünün Quran müəllimidir. Həzrəti Əli, İmam Həsən əleyhissalam, İmam Hüseyn əleyhissalam, İmam Zeynəl-Abidin, Məhəmməd Baqir, Cəfər Sadiq, Musa Kazım, İmam Rıza, Məhəmməd Təqi, Əli Yənnəqi, Həsən Əskəri, 11 imam, 11 haqq hidayət xəlifəsi idi. Öz zamanında olan insanları doğru, düzgün yola hidayət edirdilər. Onları haqqı, həqiqəti başa salırdılar. Qur'ana müəllimlik edirdilər. Və bu günləri bizim də dövrümüz imamımız var. 12-ci imam, zamanə imamımız bu günləri qeybdədir və bizim dövrümüzün imamı oldu. Biz 12 imamın 12-sini də qəbul edirik. Bir adam durub desə ki, mən bir imamı qəbul eləmirəm, o 12 imamçı hesab olunmaz. O
Qəbul olunmur. Bütün imamları qəbul edirik. Amma zəmanə imamımız hazırki dövrümüzdə cavabdeh imam İmam Məhdi Əcəlallahu Teala Fərəzəhu Şərif. Və bizim inşallah gələn söhbətlərdə sabahdan etibarən məhz bu mövzuda danışacağıq ki, zəmanə imamımızı biz tanımalıyıq. Quran müəllimini tanımalıyıq və zəmanə imamı qarşısında vəzifələrimizi tanımalıyıq. Bu, Quran-ı Kərim və Peyğəmbər Əhl-i Beytinin qarşılıqlı tanıtdırılması olacaq inşallah. Onlar heç zaman bir-birindən ayrılmayacaqlar. Nə Quran Peyğəmbər Əhl-i Beytindən ayrılacaq, nə Əhl-i Beyt Quran-ı Kərimdən ayrılacaq. Ayrılarsa əgər məcbur ayrılsalar, fəsad olacaq. Necə ki, bugünkü dünyada baxaq müsəlmanların halına. Quranı Əhl-i Beytdən ayırdılar, Əhl-i Beyti kənarlaşdırdılar Quranın yanından. Ona görə müsəlmanların əksəriyyəti zəlalət içərisində çabalayır. Və Peyğəmbər Əhl-i Beyt tərəfdarları tarixin əksər dönəmlərində məzlum durumda qaldılar deyə bunların da əllərindən bir iş gəlmir. Xülasə, bizim bir zəmanə imamımız var, hal-hazırda yaşayan imamımız var və inşallah gələn söhbətlərdən o imamın barəsində ətraflı danışacağım və bizim onun qarşısında vəzifələrimiz nədir, onun işi nədir, o nə eləyəcək? Bu barədə Quran-ı Kərim və Əhl-i Beyt əleyhissalamın kəlamlarında olan ayə və hədislərdən istifadə edib bu məsələləri inşallah sizin huzurunuza çatdıracaq. Allah inşallah hər birimizə müvəffəq eləsin inşallah. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.